Azərbaycanın Şuşa şəhərindən aparılan və Ermənistanda sərgilənən xalçalar Azərbaycana məxsusdur. Ermənilər xalçaçılıq sənəti ilə məşğul olmayıblar. Bu fikirləri Moskvada Rusiyanın Milli Xəbər Xidməti radiosunda Siyasi Araşdırmalar İnstitutunun təşəbbüsü ilə keçirilən Rusiyalı parlamentarilərin Dağlıq Qarabağa ilk səfəri adlı mətbuat konferansında Siyasi Araşdırmalar İnstitutunun rəhbəri politoloq Sergey Markov bildirdi. Неприятно поражены выставкой в Ереване ковров, забранных из Шуши. Все-таки Шуша – азербайджанский город, который был захвачен... Şuşadan aparılmış xalçaların İrəvanda keçirilən sərgisi ilə əlaqədar olaraq çox pis təəssüratlarımız var. Belə ki, Şuşa Azərbaycan şəhəridir, hansı ki Ermənistan tərəfindən zəbt olunmuşdu. Xalçalar isə öz-özlüyündə ermənilərə məxsus deyil. Ermənilər xalça mütəxəssisləri deyillər. Əlbəttə bu sənət azərbaycanlılara və iranlılara məxsusdur. Bu xalçalar Azərbaycana qaytarılmalıdır. Burada onu da qeyd etməliyəm ki, kim hadisələrin gedişatını diqqətlə izləyirsə, Ermənistanın azərbaycanlılara qarşı törətdiyi vəhşiliyi görə bilər. Zəbt edilmiş və məhv edilmiş şəhərlər, qırılmış meşələr, ermənilər yaşadıqları evləri tərk edərkən onları yandırdılar. Bütün bunlar iyrənç vəhşilikdir. Mənə elə gəlir ki, bütün bunlar Ermənistan xalqının dünyada yaratmaq istədikləri təəssüratın tam əksidir. Армянский народ строит как имидж армянской нации, как культурной. Тәдбирдә чыгыш иткән Русияның Милли мөдафиә журналының баш редакторы Игорь Коротченко исә Дәүләт Карабагын ерменләр тарафыннан миналанмасы мәвзусына токунды. Bildirildi ki, minalanmış ərazilərin xəritələrinin Azərbaycana təhvil verilməsi üçün Rusiya Ermənistana təzyiq göstərməlidir. Hərbi ekspert həm də işğaldan azad olunmuş torpaqlara ziyarəti ilə bağlı təəssüratlarında bölüşdü. Ну, с одной стороны, безусловно, радость. Азербайджана по поводу того, что оккупированная территория наконец. Bir tərəfdən xoş təəssüratlar yaşadım Azərbaycan üçün. Çünki işğal olunmuş ərazilər geri qaytarıldı. 30 illik işğala son qoyuldu. Digər tərəfdən isə kəndlər və şəhərlər tamamilə dağıdılıb. Mən Füzulidə, Ağdamda oldum. Bu şəhərlər yer üzündən silinib. Elə təsəvvür yaranır ki, sanki orada atom bombası partlayıb. Bütöv binalar yoxdur. Hətta binanın qırıqları belə qalmayıb. Ona görə şəhərlərin, kəndlərin, qəsəbələrin bərpa edilməsi üçün çox böyük işlər görülməlidir. Bu böyük maliyyə və vaxt tələb edir. Ermənilərin dırnaqarası varisi sanki atom bombasından sonra viran qoyulmuş torpaqlar oldu. Ermənistanın atom bombası yoxdur. Ona görə Azərbaycana qarşı olan atom nifrətləri var. Bununla da belə nəticəyə gəlinir. Ölü mənzərə, kilometrlərlə uzanan minalanmış sahələr, tamamilə insansız yer. Nə heyvanlar var, nə də quşlar. Sadəcə uğursuz sükut. Нет ни животных, ни птиц, только зловещая тишина. Qeyd edək ki, tədbir Moskva-Bakı video körpü formatında davam etdirildi. Azərbaycanda Milli Məclisin deputatı Mikhail Zabilin 2-ci Qarabağ müharibəsində Azərbaycanın haqq savaşından və Azərbaycanda Rusiya icmasının durumundan məlumat verdi. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.